Bazen kalkı falan da tanıyor. Evvela hürmetli Azerbaycan kalkı, hamıya salamlar. Bugün şu günde biz Azer Enerji'nin sədri, Baba Rızaev'in kardeşi Emin Rızaev'in geldiği gördüğünüz günü Bak Telekom'un ATC'nin kabağındayız. Ve buraya geldik. Bugün şu günde bizim şikayetimiz ve narazılığımız ondan ibaret idi ki 2018 ilde Mingəçevir QS'də işlemişik. Və xeyli işlər görmüşük. Bunu cənab prezidentə də təhvili biz vermişik. Yəni dövlətimizə təhvili biz vermişik. Cənab prezidentimizin bizə böyük təşəkkürnaməsi oldu ki, siz tez bir zamanda Mingəçevir QSM-i təhvil verdiniz dövlətə. Çünki bilirsiniz ki, 3-4 gün o vaxtları partlama olmuşdu, işlər dayanmışdı, hər bir yerdə problem olmuşdu. Üçüncü gündə bizim bura gəlməyimiz və mediada neçə gündür şəhriyim, yəni ortağım Bəşad Şirinov neçə gündür canlandırır. Və bunu daha da ki, biz deyik ki, dövlət rəhbərimiz, cənab prezidentimiz və nazirlərimiz və prokurorumuz bu şeydən xalqımız xəbərdar olsun ki, ən ağır qurum olan Mingəçevir stansiyasında biz neçə vaxt işlədik? 2018, 2019, 2020-ci ilə təhvil verdik. Bizim 2018-ci ilin oktyabr ayında işə başlamağımız və 2019-cu ilin aprel ayındakı bizim o müqavilə məsələmiz vardı. Bağlamadılar bizdən müqavilə 7 ay sezonda. Bizim ona görə xahişimiz var ki, dövlət tərəfindən və bunu araşdırsınlar. Çünki bu birbaşa Azərbaycan Respublikasının prezidentinə və dövlətinə xəyanətdir. Baba Rızaevin qardaşı Emin Rızaevin birbaşa dövlətə xəyanətidir. Yəni bu araşdırılsın, xahiş edirəm dövlətimizdən, prezidentimizdən, nazirlərimizdən, dövlət rəhbərlərimizdən, ağsaqqallarımızdan, hamısından xahiş edir ki, bunu araşdırsınlar. Bugünkü gündə biz mağduruq. Mağdur olduğumuz üçün də biz nəyiniz dövlətimiz üçün çalışırıq, dövlətimiz üçün xidmət aparırıq, özü ən aşağı qiymətlərdən xahiş edirəm. Lazım olan qurumlar bunu ciddi araşdırsınlar. Nəyə görə araşdırsınlar? Çünki bugünkü gündə müqaviləmizdə 42 manat yazılır. 42 manat dövlətin bizə ayırdığı puldan hesablanır. Biz amma oradan 10 manat pul almışıq. Baxın, görün nə qədər, 32 manat fərq eləyir. 32 manat, 100 milyon manat bir ayrılıb, 140 milyon manat da bir ayrılıbdır. Bu pullar hara gedibdir? Dövlət başçımız, cənab prezidentimiz dövlətinə, xalqına, millətinə bu çətin günlərdə dayaq oldu, dəstək oldu. Xalq, millət də ona dayaq dəstək oldu. Amma bugünkü gündə biz belə insanların izbatına əziyyət çəkirik. Oradan yüzlərlə, bizdən 600-dən 1000 nəfərə yaxın işçimiz işlədi. Hətta 2000-ə yaxın işçimiz işlədi orada. Hətta orada problemlərimiz də oldu. Yəni öz də elə bir stansiyadır ki, ora giriş qəti qadağandır. Bizdə hər şey var, bax var, sübutlar var. Bugünkü gündə biz onu çəkirik. Bizim cənab prezident, sizdən xahişimiz bu özbaşınalığa son qoyaq. Emin Rızaev dövlətin ayırdığı pulları mənimsəyir. Xahiş edirəm bundan məşğul olsun dövlət qurumları. Xahiş edirəm axtar edirəm. Bir neçə ay bundan öncə 22-yə yaxın işçi yenidən burada etiraz etdilər və günün sonunda onlara ödəniləcək məbləğ ödənildi. Bu işçilərdən əlavəsiz hansısa bir qrupda mı işləyirdiniz? Ya necə? Biz Yapsan firmasının rəhbərləri olaraq, yəni qeyri-rəsmi olaraq rəhbərləriyik və plusdakı biz Baba Rızaevin qəbulunda olduq. Targovdakı yerləşən Azər Enerjidən. Baba Rızaev bizə bildirdi ki, tez bir zamanda sizin məsələsi həll edəcəm. Vergi məsələsi, bugünkü gündə bizim vergiyə nə qədər borcumuz var Emin Rızaevə görə. Oranın işləri işləmişik, bizim pullarımızı verməyib. Və Baba Rızaev dedi, narahat olmayın, nə lazımsa edəcəyik. Sizin həm şirkətinizin problemi həll olunacaq vergi tərəfindən, həm də sizə dəymiş ziyan ödəniləcək. Biz də onların sözünə inandıq, mediadakı bəzi çəkilişləri yığışdırdıq, elədik ki, bəs Baba Rızaevdir də, yəni biz onların işini işləmişik. Hətta araşdırsalar, Azər Enerjinin oradakı fəaliyyətləri var, biz hələ başlamamışdan qabaq. Binanı tikmişdilər, əyri bina tikmişdilər. Onu bizdən gecə gündüz xahiş edək ki, o binanı biz düzəltdik. Remontunu biz elədik və düz düzəltdik orada. Nə qədər korpusları işləmişik, təhvil vermişik dövlətə. Bugün üçün də xahiş edirik ki, dövlətimizdən, cənab prezidentimizdən, nazirlərimizdən və məmurlarımızdan ki, bizə dəstək olsunlar. Sizə nə qədər ziyan dəyir? Bugünkü gündə 1 milyon 100 min manat vergi dərməsimiz var, ziyanımız var. 1 milyon 700 min də bizim bizə olan ödəniş var, borc var. Və plusdakı əgər bugünkü gündə komissiya ayrılsa, ekspert ayrılsa, həqiqətən bugünkü gündə bilinəcək ki, vergi məcəlləsinə görə müəyyən maddələr var. Onları çəkmirəm, özləri yaxşı bilirlər. İşçini əmək müqaviləsi bağlamadan, müqavilələr bağlamadan işlətmək elə onun özü bir cinayətdir. Bunlar onların özü yaxşı bilirlər. Bəzi sənədlər ortaya çıxarılır. Onların hamısı yalandır. Onların hamısı yalandır. Bizdə fakt var. İmin o yerə girmək qəti qadağandır. Yəni heç kim girə bilməz. Dövlətin bilirsiniz ki, ən ağır strateji bir yeridir. Ora heç kim girə bilməz. Yəni mən mülki şəxsəm, ora necə girə bilərəm? Bəlkə ora bomba qoyacaqlar, bəlkə nəsə bir şey edəcəklər. Olmaz. Yəni icazə olub. Rəsmi şəkildə. İcazəniz olub. Bəli, icazəmiz var, qolumuz var. Ora heç nəfər içi girib çıxıbdır. Hamısı da var. Bu gün sizə artıq xahiş edirəm ki, bunu canlandırasınız. Bəs müqavilənizdə göstərilməmişdi. Yəni. Müqavilələrdə elə bir ki 13 dənə passiya veriblər bizə. 12-sinin müqaviləsini bağladılar, 13-cü müqaviləni bağlamadılar. Halbuki orada 5 manat, orada bu komissiya var da, kvadrat var, plus
vagonlar var ve onlardan da 5 manat o 4 manat 40 kapiydi oldu. Onların pulunu bize vermediler. Qeyri rəsmi işlətdilər ama bizim pulumuzu vermediler. Ne kadar zərər çəkən var? Zərər çəkən bu dəqiqə bizim ödənişlərimiz var, işçilərimiz var, fəhlilərimiz var. Plus biz onlara görə obyektlərin çoxsunu satdıq, nə bilim ev satdıq, plus texnikalarımızı satdıq, çox şeyimizi satdıq. Yəni azdan çoxdan bilirsiniz, Əsər Şirinov mediada bunu yayınlandırmışdı, bildirmişdi. Sadəcə bu gün üçün də xahiş edirik, cənab prezidentimiz. Cənab prezidentimiz İlham Əliyev, Ali Başkomandan sizdən xahiş edirik. Mənim bu gün üçün də dostumu götürüblər. Bundan insanların üzbatına görə harasa bir 20 dəqiqə bundan qabaq. Xahiş edirik. Artı dərəcə zaf. Saxlanılan kimdir? Saxlanılan bu dəqiqə Həsən Şirinov Rəşaddır. Hansı polisləri saxlanıldı? Daxilişlər Nazirliyindən bildiriş verildi ki, götürüb çağırıblar. Araşdırma gedəcək kömək olmaq üçün. Biz də istəyirik ki, ciddi araşdırılsın. Xahiş edirik araşdırılsın. Artı dərəcə xahiş edirik. Aparan şəxslər polis əməkdaşları. Bəli, bəli, bəli. Özlərini təqdim elədilər. O əməkdaşları tanıyıram. Çox yaxın adamlardır, dostlardır. Daxilişlər Nazirliyinin əməkdaşlarıdır. Daxilişlər Nazirliyinin hansısa bir səlahiyyətli idarəsi? Bəli, bəli, bəli. Hansı qurumdur? Baş mütəşəkkillərlə mübarizə idarəsi. Bandizmin əməkdaşı. Bəli, bəli. Hal-hazırda da bandat deyirlər. Bəli, məni çağırdılar ki, bəli, gəlin müəllimin yanına danışın, biz nə lazımdır sizə kömək eləyəcəyik. Bizim sadəcə bu gün də istəyirik ki, qoy aydınlaşdırılsın ki, cənab prezidentimiz görsün. Cənab prezidentimiz və baş nazirimiz Əli Əsədov olsun. Cənab nazirimiz DTK-nın rəisi Əli Nağıyev olsun, vilayət müəllimimiz olsun, cənab nazirimiz, müəyyən qurumlar, baş prokurorumuz Kamran Əliyev bunları görsün ki, çünki bu insan dövlətin ayırdığı pulu mənimsəyir. Baba Rüzey nə əlaqədər? Baxın, bu deyirsiniz ki, müəllim Səməd dövlət olur. Bəli. Dövlətin ayırdığı büdcədən pulları mənimsəyir. Bu nə əlaqədər? Baş prokurorluğa, dövlət təhlükəsizlik xidmətinə rəsmi müraciət edir. Rəsmi hamısı müraciət eləmişik. Bəli. Cavab deyir ki, gözləyin, sizə tez bir zamanda xəbər ediləcək. Və bugün üçün də aldığımız məlumat odur ki, ciddi araşdırma gedir dövlət tərəfindən, cənab prezidentimiz tərəfindən qurum ayrılıb ki, bunu araşdırsınlar. Çünki təkcə biz mağdur deyilik. Bizim kimi bəlkə də yüzlərlə insan var, onları hədələyərək, qorxudaraq susturublar. Və bugün üçün də xahiş edir ki, Emin Rızaev kimi bir insan dövlət tərəfindən cəzalandırılsın. Yəni, cəymiş ziyanlar ödənilsin. Həsən Onicar. Təşəkkür.